Salam, az öncə də qeyd etdiyim kimi biz hal-hazırda Abşeron rayon Xırdalan şəhəri 27-ci məhəllə adlanan ərazidə yerləşən və partlayış nəticəsində uçqun baş vermiş 2 mərtəbəli fərdi yaşayış evində Fövqəladə Hallar Nazirliyinin qəza xilas etmək qüvvələri tərəfindən axtarış xilas etmə əməliyyatı davam etdirilir. Əməliyyatla bağlı və eyni zamanda hadisə ilə bağlı bizə ətraflı məlumatı axtarış xilas etmə qrupunun sektor müdürü hoş gördük. Sektor müdürü Ehtiram bəy Xəlilov çatdıracaq. Buyurun Ehtiram müəllim. Bizə son məlumatları çatdıracaq. Son məlumatlar hal-hazırda gördüyünüz kimi hadisə yerində axtarış qəza xilas etmə əməliyyatları davam etdirilir. Dağıntılar altından 6 nəfərin zərər çəkmiş çıxarılıb. Təcili tibbi yardım stansiyasına təhvil verilib. Bir nəfərin cəsədi çıxarılaraq aidiyyat üzrə təhvil verilmişdir. Hadisə yerinə xüsusi klasifikasiya xidmətinin 228 nəfər şəxs heyəti, 19 texnikası və 4 baş xüsusi təlim görmüş iti, dövlət yanğından mühafizə xidmətinin 20 nəfər şəxs heyəti və 3 ədəd texnikası cəlb olunub. Təşəkkür edirik. Hal-hazırda qeyd etdiyim kimi axtarış xilas etmə əməliyyatı davam etdirilir və biz növbəti dəfə sizə ətraflı məlumatlar çatdırmaq üçün canlı yayınlara bağlanacağıq. Təşəkkür edirik.